Qəbristanlıqlar da monitoring aparmışam və son zamanlar ölənlərin əksəriyyəti yaşlanmadan dünyasını dəyişənlərdir. Bugün çox müzakirə olunan bu fikir Milli Məclisin iclasında səsləndirildi. Həmçinin qeyd edildi ki, dərman preparatlarının keyfiyyətinə nəzarət olunmalıdır. Plenar iclasda qəbul edilən məsələlər də var. Dövlət hesabına verilən pulsuz dərman preparatlarının növlərinin və əvəzedicilərinin sayının artırılmasına ehtiyac var. Bu təkliflə Azərbaycanın insan hüquqları üzrə müvəkkili Səbinə Əliyeva illik məruzəsini təqdim edərkən çıxış etdi. Bildirdi ki, xüsusilə də az təminatlı şəxslərin dərman vasitələrinə əl çatanlığının təmin edilməsi məqsədi ilə tədbirlərin görülməsi zəruridir. Dərman vasitələrinin keyfiyyəti və narahat yaradan problemlərdən biridir. Eyni tərkibli, lakin müxtəlif ölkələrdə istehsal olunan dərmanların orqanizma təsiri həmin dərmanların keyfiyyəti məsələsinə də ciddi yanaşma tələb edir. Bu baxımdan dərman vasitələrinin keyfiyyətinə nəzarət gücləndirilməlidir. Qadınların pensiya yaşı 60, kişilərinki 62 olmalıdır. Milli Məclisin üzvü Razi Nurullayev belə bir təkliflə çıxış etdi. Deyiləcək ki, dünyada yaşadığı əsasən 65-dir. Axı, o ölkələrdə tibbi əlçatanlıq, sosial yaşayış, əmək haqları və rahatlıq bizimlə müqayisədə daha yüksək səviyyədədir. Biz özümüzü onlarla necə müqayisə edə bilərik? Ayda onlarla yas məclislərində oluram, yaşlanıb ölənlərin sayı çox azdır. Bütün xəstəliklər də çox cavanlaşıb. 30 yaşlı cavan ürək tutmasından, 20 yaşlı gəncin qan təzyiqi var, körpə uşaq onkologiya xəstəliyinə tutulur. Baxıram ki, rəhmətə gedənlərin çoxu 57-62 yaş arasıdır. Hətta qəbristanlıqlarda da bir monitoring aparmışam və son zaman ölənlərin əksəriyyəti yaşlanmadan dünyasını dəyişənlərdir. Deputat Fazil Mustafa isə Azərbaycan Hava Yollarının bilet qiymətlərindən narazılığını ifadə etdi. Biz dəfələrlə qaldırırıq ki, heç olmasa tələbiyə bu hüququ verin. Tələbə azalın qiymət siyasətinə məğlub olmamalıdır, onun qurbanına çevrilməməlidir. Ya bu azal bir göydən düşmə bir qurumdur, bu istədiyi qiyməti qoya bilər, tabi onun qarşısına çıxmaq mümkün deyil. Yaxşı, heç olmasa bu sərhəddən, quru sərhəddən tələbənin gəlib getməsi üçün bu qiyməti müəyyən eləmək lazımdır. Ucuz variantda bu gəlib öz ölkəsinə gedə bilsin. Azərbaycanda vahid istintaq komitəsi yaradılmalıdır. Millət vəkili Qüdrət Həsənquliyev deyir ki, yalnız bundan sonra məhkəmələrdə süründürməçilik hallarının qarşısını almaq olar. Azərbaycanda iftira həbs müddətin uzunluğu təqribən 1 il 9 aydır. Bu olduq qədər böyük bir zamandır. Əgər kifayət qədər əsaslar yoxdursa, şəxs niyə həbs olunur? Onda deməli, sübutlar toplanmalıdır. Yox, kifayət qədər sübutlar toplanılıbsa, onda şəxs həbs olunandan sonra niyə bu qədər istintaq davam edir? Hələ məhkəmə istintaqı dövrü də var, onu da nəzərə alsaq. Ona görə də mən düşünürəm ki, doğrudan da bu istiqamətdə fundamental dəyişikliklər əldə edilməlidir. Müzakirələrin ardınca parlamentarilər Azərbaycanın insan hüquqları üzrə müvəkkilinin məruzəsini səs verməyə çıxararaq qəbul etdilər. 13 məsələnin yer aldığı bugünkü iclasda media subyektlərinin əldə etdikləri gəlirlərin vergidən azad olunması məsələsi də 3-cü oxunuşda qəbul edildi. Nərgiz Elmanqızı, Həsən Eltürk, ARB Xəbər.